Dünyanın 5 en meşhur diyetinden biri olan Dükan diyet hakkında Azerbaycan'da doğru bilinen yanlışlar. Mən Zeynəb Azəri, Fransız diyetoloq Diyet Dükanın rəsmi Azerbaycan təmsilcisi. Gəlin sizinle əsas yayılmış 3 yanlışdan danışaq. Yanlış nömrə 1, Dükan diyeti ancaq ət yeməkdən ibarətdir. Əsla əzizlərim, Dükan diyetinin olmazsa olmazı tərkibində nişasta olmayan tərəvəzlərdir. Yanlış nömrə 2, süt detoksu. Əsla, amma əsla Dükan diyetində süt detoksu kimi bir şey əsla yoxdur. Bu arada onu da qeyd edeyim ki, Dükan diyetində gündəlik inək südünün limiti 1 stəkan. Yanlış nömrə 3, Dükan diyetiyle arıqladıqdan sonra verilen kilolar geri qayıdır. Əsla və əksinə, Dükan diyeti elə bir sistemdir ki, arıqladıqdan sonra gücləndirmə və qoruma adlı bir mərhələsi var ki, buna riayət eləyərək ürəyiniz istəyən hər bir şeyi yiyəcəksiniz, həm də kilonuz əsla geri qayıtmayacaq. Dükan diyeti haqqında daha çox məlumat əldə eləmək üçün, dəqiq bilgilər, menyular əldə edib arıqlamaq üçün bizə qoşulun. Sizin Zeynəb Azəri.